Hər vaxtınız xeyir, hörmətli qonaqlar. İştirakçıların aktiv şəkildə qoşulduğunu nəzərə alaraq daha 2 dəqiqə gözləyirik və 2 dəqiqədən sonra webinara başlayacağıq. Danışan Nərgiz İbrahimovadır, Deloitte Akademiyasının rəhbəri. Bugün baş tutan ikinci webinarımızda hər birinizi görməyə çox şadıq. Bugünkü hazırki mövzumuz məcburi dövlət sosial sığorta ödəmələrinin hesablanmasıdır və təqdimatçılarımız Mədinə Əfəndiyeva bizim vergi komandamızın menecerlərindən biri və Gülər Əliyeva baş vergi məsləhətçisidir. Eyni zamanda qeyd etmək istəyərdim ki, həm Mədinə, həm də Gülər bizim əmək haqqı hesablanması təlimimizin sevilən təlimçiləridirlər. Ümid edirik ki, çox faydalı olacaq bugünkü webinar sizin üçün. Sözü verirəm Mədinə və Gülərə. Mədinə, Gülər, eşidirsiniz? Çox sağ ol, Nərgiz. Salam, hörmətli webinar iştirakçıları. Biz bugün həmkarım Gülərlə sosial sığorta haqqında qanunu nəzərdə tutulmuş məcburi dövlət sosial sığorta ödəmələri haqqında danışacağıq. Buyur, Gülər. Mən də öz adımdan bütün webinar iştirakçılarını salamlayıram. Biz təqdimata başlayaq, əvvəlcə təqdimatımızı verək, daha sonra böyük məmnuniyyətlə suallarınıza cavab verəcəyik. İnanırıq ki, növbəti bir saat sizin üçün kifayət qədər faydalı keçəcəkdir. Sosial sığorta nədir və nə üçün lazımdır? Azərbaycan Respublikasının Konstitusiyanın 38-ci maddəsinə müvafiq olaraq hər kəsin sosial təminat hüququ var. Və Konstitusiyanın bu maddəsi əsasında ölkədə sosial təminat hüquqlarının həyata keçirilməsi üçün müəyyən qanunvericilik bazası yaradılıb və bunu tənzimləyən əsas qanunlardan biri Azərbaycan Respublikasının sosial sığorta haqqında qanunudur. Sosial sığorta bu qanunda nəzərdə tutmuş hallarda vətəndaşların itirilmiş əmək haqqlarının, gəlirlərinin və ya əlavə xərclərinin kompensasiya edilməsinə yönəldilən təminat formasından biridir. Kompensasiya xarakterli ödəmələr Dövlət Sosial Müdafiə Fondu tərəfindən həyata keçirilir və Dövlət Sosial Müdafiə Fondunun büdcəsinin böyük bir hissəsi isə məcburi dövlət sosial sığorta hesabına formalaşır. Sosial sığorta hadisəsi baş verdikdə hansı sığorta ödəmələri verilir? Bu, Azərbaycan Respublikasının müvafiq qanunvericiliyi ilə müəyyən edilən əmək pensiyalarıdır. Bu, əmək qabiliyyətinin müvəqqəti itirilməsinə görə müavinatdır, hamiləlik və doğuma görə müavinat, uşağın anadan olmasına görə bir dəfəlik ödənilən müavinat, qanunvericilikdə nəzərdə tutulmuş yaş həddinə çatana qədər uşağa qulluqla əlaqədar verilən müavinatdır, dəfin üçün və sığorta olanların sanatoriya kurort müalicəsi üzrə xərclərin tam və ya qismən ödənilməsidir. Yalnız məcburi dövlət sosial sığortaya cəlb olunan şəxslərin sosial sığorta ödəmələri almaq hüquqları var və biz bugün işçilərin işə götürən tərəfindən Dövlət Sosial Müdafiə Fonduna müraciət əsasında ödənilən sosial sığortadan danışacağıq və hər bir vətəndaş onu işə götürəndən özünün məcburi dövlət sosial sığortası üzrə sığortalanmasını tələb etməlidir. Müavinat necə təyin edilir və necə verilir? Müavinat işçinin iş yerində səlahiyyətli şəxs tərəfindən komissiya təyin olunmalıdır və komissiyanın müavinatı komissiya təyin edilir və komissiyanın səlahiyyət verilmiş üzrə üzvü. Komissiya isə əmrlə müdiriyyət tərəfindən təyin olunur. İşçi əmək qabiliyyətini müvəqqəti itirmə vaxtı başa çatdıqdan sonra işə çıxdığı gündən xəstəlik vərəqəsi müəssisəyə təqdim olunmalıdır. Səlahiyyətli şəxs xəstəlik vərəqəsini müvafiq bölmələrində lazımi qeydlər aparmalıdır və xəstəlik vərəqəsini komissiya təhvil verməlidir. Xəstəlik vərəqəsi əsasında əsasnaməyə görə komissiya müəyyən edir bu şəxsin müavinat almaq hüququ var, ödənilməli günlərin sayını və
sığorta olunanın qazancından müavinatın təyin edilməsi haqqında protokol tərtib edir və xəstəlik vərəqəsində komissiyanın sədri və komissiyanın səlahiyyətli üzvləri tərəfindən imzalanır. Müavinat təyin edildikdən sonra həmin müavinatın hesablanması və ödənilməsi üçün xəstəlik vərəqəsi müəssisənin mühasibatlığına verilməlidir. Protokol əsasında mühasibatlıq əmək qabiliyyətinin müvəqqəti itirilməsinə görə müavinatı hesablayır və ilk 14 təqvim gününə 14 təqvim günü üçün müavinat müəssisənin öz hesabına ödənilir və əgər işçi əmək qabiliyyətinin müvəqqəti itirilmə müddəti 14 gündən çoxdursa, onda Dövlət Sosial Müdafiə Fondu tərəfindən ödənilir. Əgər müavinat şirkət tərəfindən ödənilirsə, əmək haqqının verilməsi üçün müəyyən olunmuş müddətlərə ödənilməlidir. Uşağın doğulmasına görə bir dəfəlik müavinat doğum haqqında verilmiş arayış əsasında təyin edilir. Yenə səlahiyyətli şəxslər tərəfində komissiya təyin olunmalıdır. Komissiya müavinatı müəyyən eləməlidir. Uşağın doğulması müəyyən eləməlidir və müəyyən olunmaqdan sonra Dövlət Sosial Müdafiə Fonduna təqdim olunmalıdır. Uşağın doğulması haqqında əgər arayış itirilərsə, bir dəfəlik müavinatı arayışın sürəti əsasında verilə bilər, amma bu halda uşağın valideynləri Dövlət Sosial Müdafiə Fonduna arayış təqdim eləməlidirlər ki, bir dəfəlik müavinat almayıblar. Uşaq 3 yaşına çatana dək ona qulluq edilməsinə görə müavinat almaq üçün, yəni səlahiyyətli şəxslər tərəfindən komissiyanın uşağı qulluq edilməsinə görə qismən ödənilən məzuniyyətin verilməsi barədə əmir olmalıdır. Həmin o əmirdən çıxarış və uşağın doğum haqqında şəhadətnəməsinin surəti təqdim olunmalıdır. Tam olmayan ay üçün müavinat ananın məzuniyyətdə olduğu həmin aydakı təqvim günlərinin mütənasib qaydada verilməlidir. Sığorta olunan vəfat etdikdə dəfn üçün müavinat almaqdan ötürü müavinatı təyin edən komissiya verilmiş ölüm haqqında arayışdan başqa həmçinin müvafiq bələdiyyə tərəfindən verilmiş arayış da təqdim olmalıdır. Dövlət Sosial Müdafiə Fondu 5 iş günü dəfn müavinatının alınması üçün isə 2 iş günü ərzində təqdim olunmuş sənədlər üzrə araşdırma aparıb ödəmə həyata keçirməlidirlər və Dövlət Sosial Müdafiə Fondu əlavə məlumatlar almaq üçün da hüquqları var. Əmək qabiliyyəti müvəqqəti itirilməsinə hamiləlik və doğuma, uşaq doğumuna və dəfn üçün müavinatların düzgün təyin edilməsinə, hesablanmasına görə şirkətin səlahiyyətli şəxsləri nəzarət etməlidirlər və məsuliyyət daşıyırlar. Çox sağ olun, Ədinə. Hal-hazırda deməli biz hesablama qaydalarından başlayaq. Deməli işçi əmək qabiliyyəti, yəni ilk öncə əmək qabiliyyətinin müvəqqəti itirməsi zamanı ödənilən müavinətin hesablamasından danışacağam. Deməli işçi xəstəliyi, yəni xəstələndi, daha sonra geri gətirdi, bizə xəstəlik vərəqəsini verdi, komissiya təyin oldu. Həmkarım Mədinənin danışdığı kimi. Daha sonra ilk qaydada həm də ilk öncə nəyə diqqət yetirilməlidir? Belə ki, xəstəliyə görə müavinat qanunverici ilə müəyyən edilmiş qaydada verilən rekvizitləri təmin edilən xəstəlik vərəqəsinin əsasən təyin edilir. Çünki biz sıralarda praktikada rastlaşa bilərik ki, poliklinikalar, xəstəxanalar nəsə müəyyən başqa bir ara formada bir arayış verir, təqdim edir və bu əsasda yəni belə deyək, qanunvericiliyin müəyyən etdiyi rekvizitləri ödəməyən hər hansı bir başqa bir sənəd və müavinətin verilməsi üçün əsas deyildir və bu zaman işə götürənin hüququ vardır ki, işçidən həmin rekvizitləri, tələbləri ödəyən xəstəlik vərəqəsini işçidən tələb etsin. Daha sonra işçinin xəstəlik vərəqəsi təqdim edəndən sonra xəstəlik vərəqəsi üzrə ilk 14 təqvim
14 təqvim günü üçün müavinət sığorta edən, yəni işçi iş götürən tərəfindən ödənilir. Qalan digər hissə isə artıq Dövlət Sosial Müdafiə Fondu tərəfindən işçiyə ödəniləcəkdir. Bu zaman bir şeydə diqqət yetirmək lazımdır ki, bəzən xəstəlik vərəqələri fasiləli və fasiləsiz ola bilər. Yəni məsələn işçi çıxıb xəstələnib, daha sonra bizə bir neçə fasiləsiz bir neçə xəstəlik vərəqəsi təqdim edir. O xəstəlik vərəqəsinin üzünə baxdıqda, yəni diqqət yetirmək lazımdır. Əgər davamlı yazılıbsa, fasiləsiz olduğu görünürsə, yəni bir-birinin ardıcıl formatda tərtib olunmuş xəstəlik vərəqələridirsə, bu zaman xəstəlik dövründə yalnız bir dəfə ilk 14 təqvim günü işə götürən tərəfindən ödənilir. Artıq digər hissələr isə Dövlət Sosial Müdafiə Fondu tərəfindən işçiyə ödəniləcəkdir. Bəzən isə yəni belə deyim, qırılmalar olur xəstəlik vərəqələrində, yəni bir-birinin ardıcılla deyil, fasilələrlə davamlı xəstəlik vərəqələri verilir ki, bu halda isə hər bir xəstəlik vərəqəsi üzrə ayrıca olaraq, yəni ilk 14 təqvim günü işə götürən hesabına, qalan digər hissə isə Dövlət Sosial Sığorta Haqları hesabına ödəniləcək və hər bir belə deyək, xəstəlik vərəqəsi üzrə, yəni ilk 14 təqvim günü işə götürənin boynunda qalır. Yəni o müavinəti ödəmək. Bir də xəstəlik vərəqələrindən bir şey deyə bilərəm. Bəzən ola bilər ki, praktikada rastlaşırıq, işçi xəstələnir, xaricdə öz sağlamlığını müalicəsini davam edir. Və bu halda ona, yəni arayış xaricdən, yəni orada olan xəstəxanalardan verilir və bu zaman qanunvericilikdə bizdə tələb edir ki, işçi həmin xəstəlik vərəqəsinin özünün uçaqda olduğu, yaşadığı və yaxud da işlədiyi yerdə uçaqda olduğu poliklinikaya təqdim edir və poliklinika lazımı, yəni qanunvericiliklə təsdiqlənmiş rekvizitli xəstəlik vərəqəsini işçiyə təqdim edəcəkdir və müavinətin ödənməsi də həmin xəstəlik vərəqəsi üzrə həyata keçiriləcəkdir. Daha sonra əmək qabiliyyətini müavinət, yəni dedik ki, yalnız yəni işçinin əmək fəaliyyəti dövrünü əhatə etdikdə, yəni əgər işçi əmək fəaliyyətindədirsə və işləyirsə, onun hüququ vardır ki, müavinət tələb etsin və bu hansı hallarda bizdə müavinət verilmir? Deməli, əgər işçinin 6 ay sosial sığorta stajı yoxdursa, onlara müavinət verilmir. Daha sonra əgər işçinin əmək qabiliyyətinin müvəqqəti itirildiyi dövrü məcburi dövlət sosial sığorta haqqı hesablanmayan əmək fəaliyyəti dövründə baş vermişdirsə, məsələn, işçi uşağı qulluğa görə 3 yaşına kimi olan uşağı qulluğa görə sosial məzuniyyətdədir və bu halda əmək qabiliyyətini müvəqqət itirirsə, ona xəstəlik üzrə müavinətini almaq hüququ yoxdur. Yəni ona düşmür, ona verilmir bu. Daha sonra ola bilər ki, işçi işdən boyun qaçırmaq üçün qəsdən öz sağlamlığına zərər vurur və bu halda, yəni özünü xəstə yalandan, yəni belə özünü xəstə kimi qələmə verirsə, ona müavinət düşmür. Daha sonra cinayət törədən zaman əmək qabiliyyətini müvəqqəti itirdikdə və sonuncu punkt məhkəmənin qərarı ilə məcburi müalicə zamanı və bu zamanda xəstəlik üzrə müavinət həmin şəxsə düşmür. Növbəti slaytda biz artıq hesablama qaydalarına və cədvəlin tərtib olunmasına belə nəzər salaq, yəni hesablamaların necə aparırıq. Misal üzərindən izah eləməyə çalışacağım. Deməli, ümumiyyətlə, əmək xəstəliyə görə müavinətin hesablanması üçün bizim üçün baza, əsas yəni qanunvericilikdə nəzərdə tutulmuş baza işçinin qazancı anlayışıdır ki, bu qazanc anlayışına nə düşür? Yəni işçinin əmək haqqısı, əlavələr, bonuslar, mükafatlar, tarif maaşı və s. hamısı qazancın içərisindədir. Amma hesablama zamanı yəni bu qazancı belə deyək, hissələrə bölüb, yəni bir hissə isə baxmaq lazımdır. İndi misal üçün götürək ki, işçi xəstəliyə görə 2020-ci ilin aprel ayıdır. Yəni bu aydır bizə işçi xəstəlik vərəqəsi gətirib. Biz hesablamanı aparmaq üçün nə edirik? Yəni gördüyünüz saytda, məsələn, ikinci sütuna diqqət yetirsək, əmək haqqı. İşçinin son 12 ayı üzrə əmək haqqısı, məzuniyyəti və s. toplanır. Bura artıq işçinin əlavələri, bonusları və yaxud aldığı digər mükafatları daxil deyildir. Sadəcə olaraq işçinin əmək haqqı, məzuniyyəti və s. bu kimi ödənişlər daxildir. Müəyyənləşdirdik, son 12 ayı topladıq. Daha sonra keçirik əlavə bonusun hesablamada iştirakına.
İşçi bu il bizə xəstəlik vərəqəsi gətiribsə, əlavə bonuslar, mükafatlar qanunvericiliyi bizdən tələb edir ki, yəni o bu il üzrə deyil, keçən ilin əlavələri, mükafatları hesablamada iştirak üçün. Yəni bizdə indi 2020-ci ildirsə, 5-ci sətirdən gördüyünüz kimi 2009-cu il üzrə 12 ay üzrə əlavələri toplayırıq və 2019-cu ildə nə cəmi bizdə 410 manat əlavə əldə edib qazanıb işçi və bu 410-u 12-yə bölməklə orta aylıq əlavə anlayışını yəni tapırıq. Hansı ki 410-u 12-yə böldük 34 elədi və bu 34 manat hər son 12 ayda işçinin əmək haqqının üzərinə gəldi. Və 4-cü sütun üzrə cəmi qazancı müəyyənləşdirdik. Son 12 ayda əmək haqqı üstə gəl orta aylıq əlavə, yenə təkrarlayıram, orta aylıq əlavə onun keçən il qazandığı bonuslar, əlavələr və mükafatlardan, yəni onlara əsasən hesablandı, orta aylıq məbləğ çıxarıldı və son 12 ayın qazancı cəmi 12.885 rəqəminə gəlib çıxdıq. Cəmi qazancı çıxdıqdan sonra artıq iş günlərinə diqqət yetiririk. 8-ci sütuna diqqət yetirsə, bu işçinin faktiki işlədiyi iş günlərindən söhbət gedir. Yəni belə görə istehsalat təqvimi üzrə olan iş günləri, yəni bura məzuniyyət də daxildir. Artıq bu iş günlərinin detallarını daha da danışacağıq. Eyni vaxtda bir şey də deyim ki, bəzən ola bilər ki, yəni işçi 5 günlük deyilsə, 6 günlük iş günüdürsə, onun müvafiq, yəni 6 günlük iş qrafikinə uyğun iş günlərinin sayı düzülür və ya işçi işçinin işi götürən tərəfindən müəyyənləşdirilmiş, əvvəlcədə müəyyənləşdirilmiş bir təsdiqlənmiş qrafiki varsa, artıq onun qrafiki üzrə iş günlərinin sayı nəzərə alınır. Bizim misalda da 240 iş günü işləyib işçi orta gündəlik məbləği tapmaq üçün 12.885, yəni 12 aylıq qazancı böldü 240-a və bir günlük 53 manat 69 qəpik, yəni orta günlük məbləğlə hesablamanı tamamladıq. Bu məbləğ tapıldıqdan sonra artıq xəstəlik zamanı, yəni xəstəlik dövrünə baxırıq və o dövrdə olan iş günlərini sayını tapırıq, müəyyənləşdiririk ki, neçə iş günü var, yəni təqvim günündən söhbət getmir burada. Və tapdığımız orta günlük məbləği həmin iş günlərinin sayına vurmaqla müavinətin məbləği, yəni vergi daxil olmaqla məbləğinə çıxmış oluruq. Bəzən elə bu misal üzərindən ola bilər ki, bəzən ya elə hal ola bilər ki, məsələn əlavə mükafata gəlsək, işçi ola bilər bizdə son 12 ay işləyir məsələn elə bizdə və əlavəsi bonus mükafat alıb və bu zaman qanunverici bizə icazə verir ki, onun artıq keçən il üzrə deyil, zaten son 12 il ərzində aldığı o bonuslar, mükafatlar bu 12 aya, yəni bizim müəssisədə işlədiyi dövrə aid olduğu üçün, yəni onları hesablamada nəzərə almağa imkan verir, yəni belə bir icazə var. Bəzən İşçinin lakin əmək fəaliyyəti olmayıbsa son 12 ay, yəni sosial sığorta stajından söhbət getmir, yəni sosial sığorta stajı var, sadəcə əmək fəaliyyəti son 12 ayda olmayıbsa, bu halda isə hesablamada minimum əmək haqqı, yəni işçi xəstəlik vərəqəsini məsələn indi gətiribsə aprel ayında, aprel ayındaca qüvvədə olan qanunvericiliyə əsasən minimum əmək haqqı tapılır. Yəni baxırıq qanunvericiliyə hal-hazırda məsələn 250 manatsa, onu həmin ayın iş günlərinin sayına bölməklə apreldə 23 günü varsa 250 bölmüş 20 və bir iş gününə düşən müavinətin məbləğini tapırıq və yəni işçinin yəni minimum bazada yəni hesablanmış, yəni bu müavinəti almaq hüququ vardır. Daha sonra praktikada bir sıra hallarda nə ilə qarşılaşa bilərik? İşçi məsələn təzə gəlib bir neçə aydır, 2-3 aydır bizlə işləyir və xəstəlik vərəqəsi gətirib verir bizə. Bu halda adətən praktikada istədiyimiz nədir? İşçidən köhnə əvvəlki iş yerindən arayış gətirməsini istəyirik və o arayışı, yəni imzalı möhürlü arayış təqdim edir və bu halda artıq hesablamamızı onun işçinin əvvəlki iş yerində aldığı qazancı, əmək haqqı, yəni orada aldığı qazancı hesabına, yəni hesaba alaraq, ona uyğun olaraq hesablayıb işçinin müavinətini vermiş oluruq. Növbəti slayda keçsək, deməli ümumi qaydanı
Əvvəlki saytda gördük necə hesablanır. Sadəcə olaraq eyni vaxtda daha belə deyək bir addım daha da dərinə getsək, qanunvericilik bizdən qanunvericinin tələbinə əsasən eyni vaxtda müəyyən iş günləri və işçinin əldə etdiyi qazanc vardır ki, o bizim baza hesablamada nəzərə alınmamalıdır. Yəni bunlara hansı aiddir? Qazancı son 12 ayın qazancı və söhbət son 12 ayın iş günlərindən gedir. Deməli, işçinin əmək qabiliyyətini müvəqqəti itirdiyi dövrə aiddir. Daha sonra hamiləlik doğuma görə verilən məzuniyyət dövrü, 3 yaşına kimi uşağa qulluq etməsinə görə verilən məzuniyyət dövrü, eyni vaxtda məcburi dövlət sosial sığorta haqqı hesablanmayan digər dövrlər. Yəni, bu nə deməkdir? Yəni, biz əvvəl iş günlərini işçini topladıqda, dedik ki, istehsal təqvim üzrə iş günlərini düşsək, bir-bir ondan, əgər işçi daha son 12 ayda xəstəliyə görə çıxıbsa və yaxud da uşağa görə sosial məzuniyyətdə olubsa və yaxud da həmlərlik doğuma görə məzuniyyətdə olubsa, həmin dövr çıxılır və bizim hesablamada iştirak etmir. Eyni vaxtda həmin dövr üçün işçi hər hansı bir müavinət, qazanc əldə edibsə, o da bizim son 12 ayın qazancında hesablamada iştirak etmir. Yəni, ilk bunda bir məntiq vardır ki, əgər biz hər hansı bir qazancımızdan, əldə etdiyimiz məbləğdən məcburi dövlət sosial sığorta haqqı ödəmiriksə, o ödəmədiyimiz nə məbləğ, nə də dövr bizim baza hesablamamız üçün əsas ola bilməz və orada iştirak edə bilməz. Ona görə də 12 ayın qazancı toplandı. Bu saytda qeyd olunduğu və qanunvericilikdə sadalanan bu məcburi dövlət sosial sığorta haqqı hesablanmayan həm dövrlər, həm də qazancılar hesablamada iştirak etməməli, onları çıxartmalıyıq. Daha sonra həmçinin də əmək qabiliyyətini müvəqqəti itirməsi üçün müavinət işçinin sosial sığorta stajından asılı olaraq verilir. Yəni, biz hesablamamızı apardıq, gəldik, çıxdıq orta gündəlik məbləğ rəqəminə. Bundan daha sonra növbəti addım olaraq diqqət edirik ki, işçinin, yəni bizə kadrlar şöbəsi mahasiblərə məlumat verir ki, işçinin sosial sığorta stajı nə qədərdir. Və bu sosial sığorta stajına uyğun olaraq biz müəyyənləşdiririk ki, işçi hansı faizdə bu orta gündəlik qazancı ala bilər? Yəni, qanunvericinin tələbinə əsasən, əgər işçinin sosial sığorta stajı 12 il və daha çoxdursa, tapdıq məbləği və 100% miqdarında işçi kompensasiya edilə bilər. İşçinin sosial sığorta stajı 8-12 il arasındadırsa, bu zaman qazancın yalnız 80% işçiyə ödənilə bilər. İşçinin sosial sığorta 8 ilədək olduqda isə qazancın sadəcə 60% ona kompensasiya olub ödənilə bilər. Bundan əlavə bir şey də çıxacağım ki, əslində qanunvericilikdə bir sıra bəzi hallar da qeyd olunub ki, hansı ki o hallarda biz işçinin sosial sığorta stajına nəzər yetirmədən, yəni onu nəzərdə almadan 100% qazancı işçiyə ödəyirik. Məsələn, bir neçəsini sadalasam, tam ki işçi istehsalatda bədbəxt hadisə və yaxud da peşə xəstəlikləri nəticəsində əmək qabiliyyətini müvəqqəti itirib, onkoloji xəstələr, hərbi qulluqçuların həyat yoldaşları, məcburi köçkünlər və s. Yəni bu qanunvericinin özündə sağlanılıb, yəni biz də yəni diqqət etdiyimiz nüans bundan ibarətdir ki, yəni diqqət etməliyik. Əgər bu səbəblər üzündən əmək qabiliyyətini müvəqqəti itiribsə işçi, artıq sosial sığorta stajını nəzərə almadan 100% məbləğində işçiyə müavinəti tam şəkildə ödəməliyik. Növbəti slayda keçək. Deməli, daha da bir addım da getsək hesablamalarımızda. İki qanunvericilik bizə xəstəlik üçün müavinətin hesablamasında iki belə deyim sərhəd qoyur, hansı ki o sərhədləri, yəni iki limit qoyur ki, hesabladığımız məbləğ o limitləri aşmamalıdır. Bu limitlər hansından ibarətdir? Əvvəlcə birincisindən başladım ki, qanunvericilik deyir ki, xəstəliyə görə olan müavinətin aylıq maksimal həddi əmək pensiyaları haqqında olan qanunvericiliyində qanunvericiliklə müəyyənləşdirilmiş əmək pensiyasının minimum məbləğinin 25 mislindən artıq olmamalıdır. Yəni, hal-hazırda əmək pensiyaları
haqqında qanuna diqqət yetirsək, burada minimum məbləğ indi 200 manatdır və onun 25 misli də 5000 manat eləyir və qan veciri hal-hazırda bizə bu 5000 manat limiti qoyur. Və bizə burada əsən diqqət yetirməli məqam ondan ibarətdir ki, bu 200 manat məbləği hər il, ayda və yaxud da müəyyən müddətdən bir dəyişə bilər və ona görə mühasibin əsas diqqət yetirdiyi məqam da bundan ibarət olmalıdır ki, əgər hesablayırıqsa bir də girib mütləq yoxlamaq lazımdır ki, məbləğdə dəyişiklik olub mu? Hal-hazırda deməli qüvvədə olan qanunvericiliyə əsasən 5000 manat aylıq limitimiz var. Bu limit 5000 manat olmaq, yəni aylıq limit olmaqdan əlavə bir iş gününə də bizim üçün bir limit qoy, limit rolunu oynayır. Yəni demək istədiyim nədir? Misal üzərindən deyim. Məsələn, aprel ayında 20 iş günü var. İşçi xəstəlik vərəqəsi gətirib ki, 5 iş günü xəstəlikdə olub. Hesablama aparmışıq və nəticəyə gəlmişik ki, işçiyə 300 manat orta gündəlik bir iş gününə görə məbləğ düşür. Biz bu limitə baxsaq, 5000 manat aprel ayında 20 iş var 5000-i 20-yə bölsək bir günü 250 manat biz pul ödəyə bilərik qanunvericiliyin bu limitinə əsasən. Deməli bizdə 300 manat çıxsa da hesablamada bu limit bizi sərhəd qoydu və bir iş gününə görə artıq 250 manat ödəyirik və bunu da 5-ə vursaq işçinin ala biləcəyi məbləğ 1250 manatla limitlənir. Əgər işçi bütün ayı xəstəlikdə olsaydı, yəni maksimum ona ödənilə biləcək məbləğ də 5000 manatı aşmayacaqdı. Yəni işçinin əmək haqqısının nə qədər olub olmamasından asılı olmayaraq. Növbəti limit isə ondan ibarətdir ki, qanunvericilik deyir ki, müavinətin aylıq maksimal həddi 2 aylıq vəzifə maaşından artıq ola bilməz. Bunu da bir misal üzərindən izah edim. Dedik ki, işçinin, məsələn, indiki cədvəldə görsəz, ikinci sətir üzrə, son 12 ay üzrə işçinin vəzifə maaşı, yəni əmək müqaviləsi üzrə olan vəzifə maaşı göstərilib. Qanunvericinin tələbinə uyğun olaraq onu 2-yə vursaq, üçüncü sətirdə biz aylıq maksimum həddləri görə bilirik. Hal-hazırda işçimiz əmək haqqı alıb 4-cü sütunda görünür və 5-ci sütunda isə orta aylıq əlavələri görünür. Məsələn, birinci ayda işçi üçün baza 2000 üstə gəl 2100 orta aylıq əlavə 4100 manat olmalı idi. Amma diqqət yetirsək, bizim aylıq maksimal məbləğimiz 4000 manatdır. Deməli, biz işçiyə 4000 manatdan artıq ödəyə bilmərik. Bu halda da hesablama üçün bizim maksimal məbləğimiz 4000 manat oldu. Eləcə də ikinci ayda, yəni hər əmək haqqı ilə orta aylıq əlavəni toplayıb, yəni qazanc üçün bazanı müəyyənləşdirib, işləndə onu aylıq maksimal məbləğ üçün müqayisə edirik və ən kiçiyini hesablamamıza daxil edirik. Və bu qayda son 12 ayın bütünlüklə qazancına, yəni tətbiq olunmaqla, müqayisələr aparmaqla hesablanır və sonda yəni, ümumi məbləğə gəlib çıxırıq. Sonda dediklərimi yekunlaşdırmaq üçün bir misal üzərindən də keçmək istəyirəm, amma keçməzdən əvvəl bir iki aşağıya da çıxım. Biz hazırda hesablama qaydalarından danışdıq. Eyni qaydada DSMF tərəfindən ödənilən yəni müavinət isə YGOV-AS portalı vasitəsi ilə ödənilir ki, yəni portala daxil oluruq. Eyni qaydada hesablamanı, yəni orada da eyni cədvəllər öz əksini tapır ki, işçinin qazancı, əvvəlki illərin bonusları, əlavələri, eləcə də işçinin bank rekvizitləri və s. daxil edib cədvəli DSMF-yə göndəririk və DSMF öz hissəsinin ödənişini edir işçiyə. Bir də ola bilsin ki, praktikada məsələn işçiyə biz xəstəlik müavinətini ödədik, daha sonra isə sonradan keçmiş dövrə aid əmr çıxdı və işçinin yəni köhnə dövrə uyğun, yəni dəyişiklik oldu və tarif maaşı artırıldı. Bu halda qanunvericilik bizdən tələb edir ki, haqq hesabı bir də yenidən aparaq, qaydaq köhnə dövrə yenidən hesablamanı aparıb və işçiyə lazım olan o artıq məbləği, yəni yenidən hesablanmış o fərqi işçiyə kompensasiya edək, geri qaytaraq.
Da, indi sonda da misal üzerinden bir de keçək. Qeyd etdiyim ekranda gördüyünüz misalda işçi 20 günü xəstəlik vərəqəsi bizə təqdim edib və bizdən tələb olunur ki, işçinin müavinət məbləğini hesablayaq. Diqqət yetirsək, ikinci sətirdə işçinin tarif maaşı qeyd olunub. Üçüncü sətirdə işçinin işlədiyi günlər, hansı ki, daha öncə sadaladığımız məcburi dövlət sosial sığorta hesablanmayan dövrlər burada nəzərə alınmayıb. Daha sonra işçinin qazancı, qazanc dediyimiz əmək haqqı, məzuniyyət və s. Əmək qabiliyyətinin itirməsinə görə işçi müavinət alıb, o da 5-ci sətirdə öz əksini tapıb. Daha sonra işçinin mükafat və əlavələrinin orta aylıq miqdarı artıq tapılmış halda. Daha sonra işçi gördüyünüz qazancdan əlavə 400 manat həyatın yığın sığortasına ayrılıq standart məbləğ köçürdür. Aha, indi bizdən əsas tələb olunan son sətri tapmaqdır, istunu doldurmaqdır. Yəni, işçinin nəzərə alınan qazancı. Diqqət yetirsək, yəni, işçi qazancı 1000 manat, aylıq mükafatı 108 manat və bazada iştirak miqdarı 1108 manat olaraq birinci ayda müəyyənləşdirilib. Yəni, əsas burada odur ki, həyatın yığım sığortasına ödənilən məbləğ hesablamada nəzərə alınmadı. Çünki bunun məntiqi nədən ibarətdir? Yəni, əvvəl də danışdıq ki, qanunvericilik deyir ki, məcburi dövlət sosial sığorta haqqı hesablanmayan qazanc və yaxud da gəlir müavinətin hesablanması üçün bazada iştirak etməməlidir. Yəni, biz nədənsə sığorta haqqı ödəmiriksə, o bizim hesablamamıza daxil ola bilməz və eyni prinsip əsas götürərək nəzərə alınan qazanc sadəcə 1108 manat müəyyənləşdirilib. İkinci ayda eyni qayda, üçüncü ayda diqqət yetirsək, işçi əmək qabiliyyətini, yəni xəstəliyə görə müavinət alıb. Həmin müavinət yenidən hesablamada iştirak etmir və 800-ə gəlir 108, 900 manat, 908 manat müəyyənləşdirilib. Və bu qayda ilə hesablama eyni qaydada davam etdirilib və 12 ay üzrə qazanc müəyyənləşdirildi. İşçinin işlədiyi gün sayı 239 olduğundan 12 ayın qazancı 239-a bölündü və bu 239-da işçinin əmək qabiliyyətinin və qət etdirildiyi günlər çıxılmışdı artıq və bir günlük müavinət məbləği 61 manat müəyyənləşdirildi. Daha növbəti addım, bayaq gördüyümüz kimi işçinin sosial sığorta stajına baxırıq. Bizim misalda 60% yəni işçinin stajı 8 ildən aşağı olduğuna görə sadəcə müavinətin 60% miqdarında ödəniş almaq hüququ vardır. 36.89 qəpik deməli işçiyə verilə bilər. 20 günlük xəstəlik vərəqəsi gətirib, onun 14 günü işə götürən tərəfindən ödəniləcək və 14 gün üçün 14 gündə 10 iş günü vardırsa, artıq işçi üçün hesablanmış məbləğ 368 manat 90 qəpik olaraq müəyyənləşdirilmişdir və bu məbləğ işçiyə ödəniləcəkdir. Xəstəlik müavinətinin hesablanması ilə qədər bu qədər. Növbəti müavinətlər haqqında, digər müavinətlər haqqında Mədinə məlumat verəcəkdir. Buyur, Mədinə. Çox sağ ol, Gülər. Mən həm digər müavinətlər haqqında sizə məlumat verəcəm. Hamiləlik və hamiləlik dövründə və doğumdan sonrakı dövr üçün İşləyən qadınlara 126 təqvim günü müddətində ödənişli məzuniyyət verilir. Doğumdan əvvəl bu 70 təqvim günüdür və doğumdan sonra 56 təqvim günüdür. Doğum çətin olduqda və 2 və ya daha çox uşaq doğulduqda doğumdan sonraki məzuniyyət 70 təqvim günü müddətində verilir. Yəni əlavə 2 həftə verilir. Həmləliyə və doğuma görə müavinət almaq hüququ ən azı 6 ay sosial stajı olan şəxslərə şamil edilir və hər bir halda müavinətin aylıq maksimal həddi minimal əmək pensiyasının məbləğinin 25 min mislindən artıq ola bilməz. Yəni, aylıq müavinət 5 min manatdan artıq ola bilməz. Müavinət Azərbaycan Dövlət Sosial Müdafiə Fondu tərəfindən ödənilir. Müavinətin ödənilməsi üçün müavinəti alacaq şəxs sənədləri işə götürənə təqdim edir və elektron xidmət vasitəsilə haqq hesab cədvəli Dövlət Sosial Müdafiə Fondundan göndərilir. Həmləliyə və doğuma görə müavinət məzuniyyətinin bütün dövrünə düşən iş günləri üçün verilir və Gülər dediyi kimi əmək qabiliyyətinin müvəqqəti itirildiyi üsulda eyni cür
türdə hamiləlik və doğuma görə müavinat hesablanır. Sadəcə fərq ondadır ki, hamiləlik və doğuma görə müavinat 100% məbləğində ödənilir. Hamiləyə və doğuma görə məzuniyyət müddəti növbəti məzuniyyətə düşdükdə və ya qadın uşağa qulluq edilməsi üçün məzuniyyətdə olduqda, əgər həmin dövrə təsadüf edirsə, bu zaman yenə xəstəlik vərqəsi əsasında yenə də qadın hamiləyə və doğuşa görə məzuniyyətə çıxanda məzuniyyət haqqı bütün günlər üçün verilir. Hamiləyə və doğuma görə müavinat dediyim kimi qazancın 100% miqdarında ödənilir və tələb olunan sənədlər hansılardır? Bu xəstəlik vərəqəsidir, bu əmirdir və komissiyanın protokoludur. Keçək o birisi müavinata. Uşağın anadan olmasına görə bir dəfəlik verilən müavinat. 2019-cu ilin aprelin 1-dən uşağın anadan olmasına görə müavinat 200 manat məbləğində müəyyənləşdirilib. Dövlət Sosial Müdafiə Fondundan ödənilir. Uşağı doğmuş ana işləmədiyi halda və ya hansı bir səbəbdən uşağın anası yoxdursa, müavinət işləyən ataya ödənilə bilər. İki və ya daha çox uşaq doğulduqda bir dəfəlik müavinət doğulan uşaqların sayına görə verilir. Uşağın doğulmasına görə bir dəfəlik müavinat müraciət edildikdə verilir və müraciətin müddəti məhdudlaşdırılmır. Yəni ki, bunun üçün müraciət həm 6 ay, həm 1 il keçdikdə verilə bilər. Müavinəti işçinin iş yeri üzrə səlahiyyətli şəxs tərəfdən komissiya təyin olunur və müavinət komissiya tərəfindən təyin olunur. Qəbul edilmiş qərar müavinətin təyin edilməsinə protokolda qeyd edilir. Yenə də sənədlər işləyən valideynin iş yerinə təqdim olunur və elektron xidmət vasitəsilə haqq hesab cədvəli Dövlət Sosial Müdafiə Fonduna göndərilir. Və hansı sənədlər tələb olunur? Doğum haqqında verilmiş arayış, əmir, protokol, müavinəti alan şəxsin bank rekvizitləri və faktiki yaşadığı ünvan və praktikada elə olur ki, nikah haqqında arayış da istəyə bilərlər. Bizim növbəti müavinatımız uşağın 3 yaşına dək qulluğuna görə verilən müavinatdır. 2018-ci ilin martın 1-dən 1 yaş yarıma dək uşağın qulluğuna görə 44 manatdır aylıq və uşağın 1 yaş yarımdan 3 yaşa qədər 28 manat məbləğində müəyyən olunub. Müavinat Azərbaycan Respublikasının Dövlət Sosial Müdafiə Fondu tərəfindən yenə də ödənilir. Müavinatın ödənilməsi üçün alacaq şəxs barədə sənədlər, məlumatlar işlədiyi müəssisə tərəfindən yenə də elektron xidmət vasitəsilə haqq hesab cədvəli Dövlət Sosial Müdafiə Fonduna göndərilir. Hansı sənədlər tələb olunur? Yenə də bu əmirdir, komissiyanın protokoludur. Uşağın doğum haqqında şəhadətnaməsinin sürətidir. Bu qədər. Növbəti müavinatımız dəfn üçün müavinat. Dəfn üçün müavinat həm sığorta olunanlara və ya həm də ki, əmək pensiyasını alanlara şamil olunur. Vəfat etdikdə onların yaxınları bu müavinat üçün müraciət edə bilərlər. Sığorta olunanlar üzrə dəfn üçün müavinat 300 manat məbləğində müəyyən olunub, pensiyaçılar üçün isə minimal pensiyasının 3 misli qədər, yəni 600 manat. Elə ola bilər ki, vəfat edən həm sığortalı, həm də əmək pensiyası alır. Bu halda bir müavinat verilir, hansı ki məbləğdə daha böyüdür. Və tələb olunan sənədlər yenə də əmirdir, protokoldur, ölüm haqqında arayışdır və bələdiyyə tərəfindən verilmiş arayış. Bugünlük bu qədər. Biz prezentasiyamızı bitirdik və sizin suallara cavab verməyə hazırıq.